Aslında bu videolar heç bir olmamalıydı. Prosta hangi aylar videosuna baktım. Onsa videonun başlığına görürüz videonun adı hangi aylardı. Tabi bu kadar da götürmüyorlar. Başlığına da bakırsınız hangi aylardı videonun adı. Ama ki videonun çocuk harap eve gelip montaj edildi gördüm ki. Evet canım montaj edildi. Gördüm ki atır üstümüzü. Montaj edildi gördüm ki yakşı da yakşı. Yok. Montaj edildi gördüm ki şeydi, ne başlığı var videonun, ne ayağı var, heç bir yeri yoktu. Ona gördüm ki, bir video ile bunları tanış edeyim sizinle. Şeyde, videoya başlık verek. Ne bu Tony'di? Tony'nin 12 yaşı var. Bu da Tony'nin bazı versiyasıdır. 2 yaşı var. Atam Tuzik deyir ama mənim bütün itler Tony'di. Çünkü mənim birinci tüm Tony olur. Ona da bütün itler Tony deyirəm. Deməli, əsas məsələ videoya geçek. Deməli, mən bugün burada. Dostum Fərid savuşam. Sən babam zaten var, Yusufay. Savuşalım. Mən bugün yenə həmçək kimi gəlirik. Həmçək kimi olmasa da əsgərlikdən sonra ilk macəramızdır. Görünür mü? Görünür, görünür. Şeyə gedirik. Yaylağa gedirik. Xan yaylağına. Əslində çox olasıdır deyilərə görə. Ola bilmədik, iki nəfər qalmışam. Bir de çeçek. Ferit. Deməli, gedirik bura. Bura xan yaylağıdır. Bizim de yolumuz 4 saat, 5 saat belə. Gedirik buraya, yanalarlıq. Ümumilikdə biz birinci ayon deyirlər, Şəkidə birinci ayon deyirlər. Həmin ərazidən başlayırıq dağa qalxmağa. Oradan sonra... Oyan da bir deyik. Oradan sonra qalxanda deməli, birinci səmənlikdir, sonra ikinci səmənlik var, sonra orada xan yaylağına rest topu dediyimiz yer var. Kabab çəkilən, bizim orada oturup yemek yediğimiz, söhbət edildiğimiz yerler var. Əskərdən yeni gəlmiş Turan qardaşımızla. Adımı da səhv dedi. Abi mən həmişə səhv. Tamam, neysə. Xan yaylağına qalxırıq. Məni izləyənlər bilirlər, izləməyənlər üçün aşağıdan Tunar şeyi qoyacaq, YouTube linkini. Reklam. Həftədə bir dəfə imkan olduqca bura qalxırıq, Xan yaylağına. Bura yaylağa qalxanda yolun üstündəki birinci belə geniş ərazidir. Buradan sonra su ayrıca ilə gedirik, ikinci çəmənliyə çıxırıq. Şəkidən üzü yaylağa gələndə yolun üstündəki birinci çəmənlik buradır. Biz də çox belə dərin düşünmədən buranı Google Map'a əlavə eləmişik. Adını da qoymuşuq birinci səmənlik. Bundan sonra bir dəndə var, onu nə qoymuşuq təxmin edin? İkinci səmənlik. Çox dərin düşünmədik. Bura ot bitir, insanlar otunu biçirlər, aparırlar, heyvanlarına verirlər. İkinci səmənlikdə şey var, çoban alaçığı var, az sonra. Fərdin dediyi ikinci səmənlik. Alça ağacı var. Burada da alça var. Şimdi gün düşür, tam görünecek yıldım bura. Yaxşı sezon deyən gəlmək üçün. Payızda alma armud olur, əzgül olur əzgül. Yolda. Yani adı gəlsəz də yolda doyudura bilirsiniz. Bəlkə də səhər aç çıxsaz da evdən. Burada çobanlarındır. Alaçıq deyirlər. Qalırlar burada? İndi yox. Əvvələ qalıblar. Əvvələ qalıblar. İndi yuxarı yerdədir biraz. Hə. Yuxarı yaylaqlardır. Bəs indi burada şeylər var, yaylağa məsəl üçün mal gətirsinlər, nə bilim nə varsınlar. Qoyun sürülər var yuxarıda. Elə mi? Yuxarıda kəm yaylağı var bilən, burada böyük qoyun sürüləri var. Biz çıxanda xan yaylağından biraz uzaqda görəcəyik. Belə alaçıqlar. Buranın da adını Google'a əlavə eləmişik. Xan yaylağının rest stop. İstirahat nöqtəsidir. İki cür mü yazmışıq? Yadımda böyle. Balaca olsa da bulağım var. Burada dayanıb, bulağın suyundan içib, bir dənə papros çəkib davam edə bilərsiniz. Gəldik, bu bayaq göstərdiyim yerdə oturduq, istirahat elədik. Dediyinə görə, axırıncı aldığımız məlumatlara görə təqribən saat yarımlıq yolumuz qalır. Yaxşı gəlmişik. Hiking təcrübəsi maksimum. Bu İsmailda bir dənə göl var, nədir o gölün adı? Qaranoxur. Qaranoxur, hə. Bu məşhur hiking şeyləri var, səhifələri var. Onlar hara gedirlər ən çox? Ənbil gölü var, ora gedirlər. Ənbil gölü, Qaranoxura gedirlər. Bir də şeyə, nəsə şəlaləsi var idi. Deyən, qurqur mu, dumdumdur bir şəlalə. Hə, nəsə elə bir şəlalə. Donu fısad edir şeydə, qısarda, belə ora gedirlər. Yəni, hiking təcrübəsi belə bir...
Onunla mən dağçıyam deyən adamlar gəlməsinlər. Çünki orada yerlər var abi. Artıq gəlirsən bir 200 metr, 150 metr, biraz belə tik yerləri var təqribən. Getmə, lazım deyil. 150-200 metr belə tik yerləri var, yəni bizim gəldiyimiz yol kimi yerləri var. Aa, qoqo, bilirsən nədir? Qalxmaq olmur. Ehtiyatlı ola, bak, yıxılarsan, eləyərsən. Görmədik, yəni. Buranın başlanğıcında dik yer var idi, 2,5 saat səhərdən yer. Orada çox adamları itirmişik biz. Yəni, ora qədər gəlib, siz də qaydasınız, qaydanlardan olasınız. Amma dağı xoşlayırsınızsa, gəlmək istəyirsinizsə, gəlməyə dəyər. Xan yaylağı mən çoxdan gəlmək istədiyim yerdir. Dürümümüzü yedik. Sağ olsun, fərəf güzəldir. İçi sasis qalıb, yavaşda. Mən də qiyar pomidorum var. Armudum var. Yaxşıdır. Bizdə. Yəni, bu dağ yəni normal bir şeydir bizim kənddə. Bu boyda məsafə, dağa qalxmaq. Normalda odun gətirmək üçün. Deyib, bayaq dağda gördük də. Yəni, odun gətirmək üçün cəmat normal bu yol qalxır. Yəni, onlar üçün heç nədir bu. Elə bilə gəlirlər, odunlarını kəsirlər, çıxıb edirlər. Amma o birisi bu şəhər adamları üçün hal. Deyirlər ki, bu nədir? Abi, şəhər adamları üçün biz deyirik ki, bu yol, bu marşrut Xan yaylağı. Şəkinin ən çətin hiking marşrutudur. Bundan daha çətin hikingimiz yox. Çünki biz bunu 4 saatə qalxacaq, hələ 2 saatə, 3 saatə düşəcək. Düşəndə sən də hiss eləyəsən. Şəhərə çatana yaxın özə də şey başlayır. Kimi ideyə yətmə, təkif eləyə bura gələ. Kimin fikri idi bura gəlmə? Ay, dad! Yox, yəqin ki, olmaz. Ümid edirəm, olmaz. Baş şeydir. Əsadı gəzdik, gördük, qaydacaq. Həmişə telefonda video çəkəndə özümə baxıram deyə gözlərim o tərəfə gedir, əsəbləşirəm. Məndə də elə olur. Onun üçün telefonla video çəkməyə çox üstünlük verir. Şeyə baxanda diqqət dağılır, kameraya baxıb danışanda. Hətta kameraya baxıb olsa, bilirəm orada nəsə səhv görünürəm. Hə. Başqa cür olur. Ona görə də kəsirəm. Bu uzunluqda videonu belə paylaşasın. Mən bu uzunluqda videonu paylaşacağım. Abi, heç kim baxmayacaq buna. Baxmadım. Nə inirik biz nətər dincəlirik, nə inirik? Nələr nə lazım? Özüm üçün paylaşıram. Məni təqələsən, bəlkə yəni. Mənə görə bəlkə baxarlar ki, bax. Bilgisim sonları, uzaqdayım. Dağlar nasıl görünür? Deməli, bildiyimiz bura Marxaldır, bura Kişkəndidir, Doxuddur, bura da Şəkin özdür. Meşəliyi keçib qalxdığım demək olar ilk yerdir bura. Təqribən 4 saata gəldik, çatdıq. Deyim, birazdan çıxıcıqda yığacaq. Gələndə özünüzdə mütləq su götürün, qolunuzu götürün. Nə bilim, atışdırmalı şeylər götürün. Azazsız, susuzluyazsız. Ona görə çoxlu su içmək təhlilir adam. Dəyişməyə bir şey yetirsəz daha yaxşı olar. Çünki yuxarı gəldikdən sonra adam təmiz su olur. Dəyişsəz, sonra bura atışsız bir tutucaya ağız bastırın. Küləklidir, istidir hava burada, günəşlidir, qurudursuz, qaydaq geyiniz. Qaydaq düşəndə demək olaraq eyni yolla düşəcəyik, dostu, başqa bir aşağıda dəyib edilmə görə başqa bir yer var. Oran nə proqramlanır, görək oran necə olacaq. Yəqin saat 3-4-də qaydaqlar əşəkin özünə, 1 saat sonra buradan tərbənəcəyik. Biraz kəhiz edilir. Yəni, saydan bir çöbələyik. Yüz faiz kəhif çotuq olduğunu bilmədiyimiz. Amma qəşəng ətri olan bir otu dəririk. Dəririk. Necə mədəni danışır ama. Bunu da Google-da axtararıq görək. Bu nə çıxır? Bu qədər. İzlədiyiniz üçün sağ olun, abunə olmağı unutmayın. Hələlik.